Assalamu alaikum wa rahmatullahi wa barakatuh. Yaxında şahid olduğum bir maraqlı hadisəni və təəccüblü bir əhvalatı sizə danışmaq istəyirəm və doğrudan da halımız nə qədər qəribədir, nə qədər təəccüblüdür. Bu yaxınlarda bir yaşlı qadının cənazəsində idi, dəfn mərasimində idik. Demək, meyidi qəbrə salanda orada axsaqqal dedi ki, insanlara məhrəmləri yaxınlaşsın. Məhrəmləri yaxınlaşsın, meyidi qəbrə indirməkdir. Və ondan sonra dedilər ki, üstünə gətirin, parça tutun. Və sonra cənazənin üzərinə parça tutdular ki, görsənməsin. Bunlar əslində şəriətdən olan şeylərdir. Sadəcə insanlar bunu diriykən tətbiq eləməkləri daha vacib olduğu halda ölüykən tətbiq eləyirlər. Və şəriətimiz qadını kişidən daha artıq parçaya bükməyə əmr eləyir. Bəli, meyidi cənazəni qəbrə qadının yaxınları məhrəmləri indirməlidir. Üstünə bəzən parça tuturlar ki, görsənə biləməsin, birindən açılar görsənə eləyər. Bu, ölü və yaşlı qadındır. Əgər biz ölü və yaşlı qadını belə qoruyuruqsa ki, onun bədəni görsənməsin, ona naməhrəmlər toxunmasın, bəs yaxşı diriykən, cavan ikən, bəzəkli bir formada bunu niyə görə cəmiyyətdə belə gəzməyinə icazə veririk? Əgər biz qadınımızı qısqanırıqsa, ölü vaxtı, yaşlı vaxtı, bunu cavan ikən niyə qısqanmırıq ki? Bəs Allah Taala hicabı ona görə əmr eləyib də, qadınlar qorunsun, məhrəmlərinə aid olsun yalnız. Allah Taala buyur ki: "Ya eyyuhen nebiyyu, qul li azvajika wa banatika wa nisa'il mu'minina an yudnina 'alayhinna min jalabibihinna. Zalika adna an yu'rafna fala yu'zayn wa kana Allahu ghafurur rahima." Ey peyğəmbər, qızlarına, zəvcələrinə və möminlərin zəvcələrinə de ki, cələbiyələrin üstlərinə örtsünlər, sinələrinə, bədənlərinə örtsünlər, özlərini örtsünlər, bağlasınlar. Bu, onların tanınmaması və əziyyət verilməmələri üçün daha yaxşıdır. Həqiqətən də Allah keçmişdə olanları bağışlayır. Yəni, keçmişdə bu şeylərə riayət eləmədiklərinə görə Allah da onları bağışlayır. Lakin bu gündən sonra belə eləməlidirlər. Və bu qiyamətə qədər özünə müsəlman deyən, peyğəmbər ümməti deyən hər bir kəsə vacibdir. Əgər deyirsən ki, mən peyğəmbər ümmətiyəm, peyğəmbərə də Allah təala deyir ki, möminlərə de ki, zəvcələrinə desin bağlansınlar. Ən birincisi deyir qızlarına, həyat yoldaşlarına. Və doğrudan da halımız qəribədir. Ölü üçün tətbiq edirik, diri üçün elə bilir. Necə ki, başqa həkamlarda olduğu kimi. Düzün Allah bilir, Allah zümanət alı bizləri islah eləsin.